Gülayə Bədirli Amerika.com saytının baş redaktoru Rauf Sultanovun xanımıdır. Rauf Sultanov 2017-ci ildə korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən həbs olunub və məhkəmə ona 3 il həbs cəzası verib. Onun həbsinin bitməsinə isə 3 ay qalıb. Gülayə xanım xahiş edir ki, sentyabrın 15-də keçiriləcək apellyasiya məhkəməsində həyat yoldaşı jurnalist Rauf Sultanovun birinci qrup əlil olması nəzərə alınsın və vaxtından əvvəl azadlığa buraxılsın. Yoldaşım jurnalistdir, müxbirdir. Yəni ki, bir sözlə şərrlənib, böhtanlanıb. Yəni ki, mən belə deyə bilərəm ki, şərrlənib, böhtanlanıb. Ona görə də ki, hal-hazırda onun şikayətçisi bəlli deyil, ortalığa çıxmır. Bütün məhkəmələrdə heç bir, hansı məhkəmə olsun, qadındırmı, kişidirmi, biz bu adamı tanımırıq. Rauf Sultanov azadlıqdan mərhum edilib 3 ildir. İndi məhkəmələri gedir, apellyasiya məhkəməsindədir hal-hazırda işimiz. Tələbim odur ki, azadlığa bunu buraxsınlar, vaxtından əvvəl yerdə qalan yüngül cəza ilə əvəz edilsin. Ona görə ki, 3 ay qalıb. Bu özü birinci qrup əlildir. Koronavirusa yoluxdu orada, xəstədir. Vaxtından əvvəl buraxmağa şərtlər var. Bunların heç birisi buna adiyyatı olmur. Niyə, nə səbəbə görə? Mən belə başa düşürəm ki, 17-ci kolonun rəisi, 17-ci cəza çəkmə müəssisəsinin rəisi Vüsal Aslanov buna hər dəfə məhkəməyə rəyini mənfi verir. Adını da qoyur ki, islah olunmayıb.